Uzun illər 94-cü ildəki danışığına baxaq. Müəllim kimi dələşməyimə səbəb bizim mərhum Gülarə xanım olub. Onun yəni bütün mənim bütün televiziyanın ilk çıxışım da o kollektivlə olub. Əgər o mahnı məndən yaxşı oxunubsa, kiminsə ifasında fərqi yoxdur. Mən onu yaxşı qəbul edirəm. Əksinə, əgər elə olmayanda görürsən, biraz əsəbləşirəm ki, bu niyə belə səviyyəsiz oxudu, niyə belə oxudu? Yəni ki, mən xoşum gəlir ki, yaxşı oxusun mahnı, yaxşı oxunsun. Mən hətta belə sevinirəm mən o, çox xoşum gəlir ki, mahnını tək özüm yox, məndən də sonra gələn müğənnilər onu oxusunlar. Çünki hər müğənninin öz dəsti xətti var, şirinliyi var, duzu var. Yəni tək mən əli oxuyub, belə bundan da qutarsın, elə mən ona razı da öyrəm. Sakin, leqatlı danışırsan belə, o termin var musiqidə. Sən başın sonradan çönüb, əli yədin. Yox, nə qəşək, hə? Mən sənə bir söz deyim. Mən oturdum evdə, siz mən gülməyin, düzgün başa düşün. Yox, gülməyin, yəni yəni oturdum ayaqlarım belə qoydu. Demək ki, istəyəndə də danışa bilirsən. Belə çıxdılar efirə, atların çəkib, ayaqlarımı bax belə qoydular, bax belə. Baxdım mən bunları uzaqdan. Dedim, ala, sən neynəmsə ayağı qoy biz ayağın üstünə. Ən böyük hörmətsizdir efirdə. Siz onlayn travma alıb. Deyirəm, əlim onlayn travma alıb. Ondan sonra kim başı sönüb? Baxdım, gördüm, biridir ki, yaz qazal, yaz zil. Biridir, ala, mən Şubanı dağlarını yaradmışam. Biridir, dedim, ala, bir daha deyəndir, mən oxuyandı, siz mənə çamadan daşıyınız mənim yanımda. Siz kim idiniz? Adama pisəsdir eləyir. Mən 5 dənə zəqran pasportum olub. Mən bütün... Demək olar ki, azından çoxundan gezmişəm xarici ölkələri. Hələ çobanlar üçün konsert, rayonlarda konsert olaraq... Keçən dəvə dedim, deyilə vacib idi ki, çobanlar üçün oxuyurdun. Caman təsəvvürlə ki, qoyunu baxdım 200, çobandı da. Xalq qoyununu güdür. O zaman vacib idi. Çıxırdılar dağın başına, zülüm çəkə-çəkə çıxır dağın başına çox. Çoban çox lazım idi sizin oxumağınız gəldi. Caman qoyunu dərdini çəkir. Çoban da boş şey idi sən. Adam deyir, çoban yox. Bir dəqiqə. Mənə gəl, bir dəqiqə, işdən sonra çobanlar düşürlər dağdan, inirlər, gəlirlər qəsəbəyə. O vaxtında... Hələ qəsəbədə vermişdik bir dəqiqə. Yox, bəzilər deyir ki, dağa çıxmışım. Yox, dağa çıxmamışım. Dedi ki, alıb qəsəbəyə gəlirlər. Dağa bir çıxmışım. Onda səhnə lazımdır, müğənni çıxsın, hamı tək çoban yox, sağıcısı da, öbürsü də, öbürsü də, gözəl-gözəl qulaq asılır konsertə. Yoxsa ki, xalq orada qoyunları... Sən oxuduğun yerdə birdən canavarlar o yanda hücum elədi, qoyunlar parçalır, bu da baxır sənə. Qoyunlar gəlir, qalır da qaçdılar. Oxuyan qalar orada, oxuyan da qalmaz. Oxuyan da qalmaz.